Senin silahdaşların uğrunda feda olduğun torpağa arzusunda olduğun Şuşa Azərbaycan bayrağı sancıblar. Allah sənə rəhmət eləsin. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allahın nəzəri bizim qəlbimizdə. Bizim oğlu şəhidlərimiz orada tərəfdə. O tərəfdə. Hə, oraya gedə bilərik, çox uzaq. Yox, maşınla. Maşınla. Allahın. Kardeşimin iş formasında, kış teynatı formasında gelmişim bura. Şehit olan kış teynatlarımız Allah'ımızına rahmet eylesin.